Azərbaycan iqtisadiyyatına sərmayə qoyuluşunun təşviqi və stimullaşdırılması ölkədə həyata keçirilən iqtisadi siyasət strategiyasının ana xəttini təşkil edir. Yerli və xarici sahibkarların hüquqlarının qorunması nəticəsində ölkədə özəl sektor yeni inkişaf dönəminə qədəm qoyub. Kiçik və orta sahibkarlığın güzəşli kreditlərlə maliyyələşdirilməsi, sahibkarların fəaliyyətinə yersiz müdaxilələrin qarşısının alınması özəl sektorda inkişafa mane olan problemlərin həlli istiqamətində mühüm addımlar atılıb. İlk növbədə investorlar üçün zəruri olan əsas şərtlər, təhlükəsizlik, sabitlik, sərmayələrə zəmanət və etibarlılıq mühiti yaradılıb. Azərbaycan da öz növbəsində qısa zaman kəsiyində birinci dərəcəli investisiya tələb edən ölkələr sırasından qısa zaman kəsiyində artıq özü də investor statusuna malik bir dövlətə çevrilmişdir. Ancaq bununla yanaşı burada şərtləndirən amillər vardır ki, bunlar əlbəttə ki, həyata keçirilməlidir. İlk növbədə siyasi iqtisadi sabitlik və qanunvericilik bazası investisiya cazibədarlığının əsasını quran bir anlayışlardır. Ölkənin əlverişli investisiya imkanlarının artırılması üçün ƏLƏT Azad İqtisadi Zonasının potensialı dəyərləndirilir. Bununla yanaşı Zəngəzur dəhlizinin fəaliyyətə başlaması da yeni əməkdaşlıqlar üçün zəmin yaradacaq. Xüsusən nəzərə alsaq ki, ƏLƏT-də investisiya həyata keçirəcək şirkətlər istehsal etdikləri məhsulların 75%-ni ixrac edəcəklər. Bu təbii ki, Azərbaycanın qeyri-neft ixracatının artması baxımından vacibdir. Eyni zamanda yalnız yerli deyil, eləcə də xarici investisiyayla cəlb edilməsi həm də ƏLƏT vasitəsilə həm Azərbaycan iqtisadiyyatına çıxarılan məhsulların həzminin, yəni yerli istehsalın həzminin artmasına imkan verəcək. Eyni zamanda bu imkan verəcək ki, Azərbaycanın qeyri-neft ixracatını artırmaqla ölkəyə daha çox valyutanın daxil olması imkan yaratmaq mümkün olsun. Prezident İlham Əliyevin həyata keçirdiyi müstəqil strateji kurs, regionun mənzərəsini dəyişən siyasəti və Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərə uyğun inkişaf strategiyası ölkəmizin davamlı inkişafına yol açır. Elə bunun nəticəsidir ki, Birləşmiş Millətlər Təşkilatının Dayanıqlı İnkişaf 2022 hesabatında Azərbaycan mümkün 100 baldan 73,5 bal toplayaraq 163 ölkə arasında 50-ci pillədə qərarlaşıb. Cənubi Qafqazın iqtisadi və nəqliyyat mərkəzinə çevrilən Azərbaycanın coğrafi mövqeyi və əlverişli biznes mühiti ölkəyə xarici investisiyaların cəlb olunmasına tövbə verir. Gələn il istismara veriləcək 500 milyon dollardan çox investisiya dəyəri olan 470 megavat gücündə külək və günəş elektrik enerjisi stansiyaları, həmçinin Mastar şirkəti ilə əməkdaşlığa başlanmış quruda 1 gigavat gücündə günəş və 1 gigavat gücündə külək enerjisi, dənizdə 2 gigavat gücündə inteqrasiya edilmiş külək və yaşıl hidrogen layihələrini nümunə kimi göstərmək olar. Çünki bu layihələr ölkənin mövcud ümumi istehsal güclərinin təxminən yarısına bərabərdir. Söz gedən layihələr vasitəsilə ölkəyə milyardlarla yaşıl xarici investisiya cəlb ediləcək ki, bu da Azərbaycanın etibarlı tərəfdaş olduğunu bir daha sübut edəcək. Rövşən Əliyev, Urfan Əliyev, İqtisadiyyat Xəbərləri.